25 ildən sonra bir nazir ölkə postdan kənarlaşdırıldı. Sizcə bu və bir neçə də nazirin yeri dəyişirdi. Sizcə bu imitasiya idi, yoxsa islahat idi? Hər nə idisə dəqiq islahat deyildi. Çünki ümumiyyətlə mənim qəti əminliyim var ki, avtoritar rejimdə nazirlərin kim olması önəmli deyil. Nazirlərin kim olmağı bir şey dəyişmir. Birincisi, buna görə bu baş verən dəyişikliklər önəmli deyildir. Əgər ölkənin ümumi rəhbəri İlham Əliyevdirsə, siyasəti o müəyyənləşdirirsə, kimin daxili işlər naziri, kimin dövlət təhlükəsizliyi xidmətinin rəhbəri, kimin səhiyyə naziri, kənd təsərrüfat naziri olmasının böyük önəmi olmur. Bəlkə öz çapına görə xırda nəsə eləyə bilər, amma ölkədəki ümumi siyasəti nazirlər müəyyənləşdirmir. Birinci bunu vurğulamaq istəyirəm. Ona görə bizim deməli bu yeni təyinatları şərh eləyən hər bir vətəndaşımıza da birinci o mesajı çatdırmaq istəyirəm ki, İlham Əliyev yerindədir, həmin siyasət davam edəcək. Kimin hara təyin olunması kosmetik hansısa xırda nəsə eləyə bilər, köklü heç bir dəyişikliyi yoxdur. İkincisi, məlum oldu ki, heç İlham Əliyev komandasında da hər hansı dəyişikliyi eləmək fikrində deyil. Köhnə komandanın yerləri dəyişdi. Necə dünənə qədər icra başçılarının yerlərini dəyişdirirdi. İndi də həmin o 20 il, 25 il ərzində Heydər Əliyev, ondan sonra İlham Əliyev hökumətində müxtəlif vəzifələrdə olmuş adamların yeri dəyişdirildi. Nə yeni adam daxil edilmədi komandaya, nə də komandada olanlardan kimsə dışlanmadı, kənara qoyulmadı. Ona görə bu sadəcə xırda bir rakirovqadır komandanın daxilində. Heç bir xüsusi önəmi yoxdur. Nə islahat deyil, nə hər hansı bir dəyişiklik deyil. Çox xırda, zərrəbinlə baxıb nəsə tapmaq olar, əlbəttə ki, baş verənlərin arxasında. Amma o ölkədəki siyasətə təsir edəcək məsələ deyil. Bəy, bir dənə sual var. Deməli, bir müddət öncə Dövlət Gömrük Komitəsinin rəhbərinə dəyişikliklər olmuşdu və xalq arasında belə bir söhbət gəzirdi ki, birbaşa Kamaləddin Heydərov Dövlət Gömrük Komitəsinə nəzarət edir. İndi hal-hazırda da Ramil Subov Dövlət Təhlükəsizlik Komitəsinə gedibdir. Bu yox, prezident aparatına gedib. Dövlət Təhlükəsizlik Şurasının katibi olub. Şurasının katibi olubdu və o yenə də daxili işlər orqanlarına nəzarətini eləyə biləcəkmi? Yəni konkret nəzarət eləyə biləcəkmi? Onu indi biz əvvəla biraz bir müddət baxmaq lazımdır. İkincisi də ki, ona indi İlham Əliyev elə vəzifə verib ki, əslində o güc strukturlarını nəzarət eləmək elə onun legitim vəzifəsi olacaq əslində. Yəni aydın məsələdir ki, Daxili İşlər Nazirliyinə Ramil Usubovun birinci müavini rəhbərlik edirsə, bu ona geniş imkanlar yaradır nazirliyə təsirini saxlamağa. Amma üstəlik onun elə tapşırılan indiki vəzifəsi də bütövlükdə güc strukturlarının koordinasiyası olacaq. Ona görə də Ramil Usubovun Daxili İşlər Nazirliyi və güc strukturları üzərində nəzarəti prinsipə qalmış olacaq. Bir sonuncu sualımız belədir ki, uzun müddət ki Xalq Cəbhəsi və Milli Şura birlikdə mitinq qərarı verir və hakimiyyət bunu geri çevirir. Siz ötən mövsümlərdə, gələcək mövsümlərdə mitinqlərlə bağlı yenidən müraciət edəcəksiniz? Əlbəttə, mitinqlər gündəmdədir. Açığı, hökumət qorxusundan, mitinqlərin izdihamlı olacağından qorxduğuna görə yox deyir, 6 dəfə mitinqlərimizə razılıq verilməyib, amma yenə gündəmdədir. Nə zaman o sosial sifariş güclü olsa, görsək ki, biz doğrudan da xalq hamılıqla yenidən mitinqləri tələb eləyir, o zaman biz yenə də müraciət edəcəyik. Mitinqlər gündəmdən çıxmayıb və biz mütləq sağlı olsun meydanlara qayıdacaq. Bir şey soruşum. Hakimiyyət yenə də əvvəlki qaydalarda 6 dəfə verməyib icazə. Yenə icazə verməsə, bu pressing göstəriləcəkmi məsələn? Ən müxtəlif formalarda əlbəttə ki, cəmiyyətin təzyiqləri olacaq. Mən indidən konkret detalları demək istəmirəm. Amma mən bilirəm ki, Azərbaycan hakimiyyəti bir müddətdən sonra mitinqlərin önünü açmağa məcbur olacaq.